Nazpəri Dostəliyevəyə vəzifə verildi. Xəzər telekanalında Bədii Şura yaradılıb. Reaksiya TV xəbər verir ki, Bədii Şuraya xalq artisti Nazpəri Dostəliyeva, xalq yazıçısı Elmira Axundova, dəstəkar Novruz Aslan, xalq artisti Həmidə Ömərova, kinoşünas Ayaz Salayev üzv seçiliblər. Ayaz Salayev bu məlumatı təsdiqləyib və bildirib ki, bugün Bədii Şuranın ilk iclası keçirilib. Kinoşünasın sözlərinə görə, yaxın günlərdə Bədii Şuranın qarşısına qoyulan məqsədlər və işlər barədə mətbuata açıqlama veriləcək.